Mən ilk dəfədir Qax rayonunda oluram. Çox xoşuma gəldi. Həm təbiəti, həm yaşılığı, də insanların aurası. Qış və ya yaz olsun, fərqi yoxdur. Qax rayonu bura gələn turistləri valehidir. Xüsusən də İlusu kəndi. Burada yaradılan infrastruktur da turizm sahəsini daha da inkişaf etdirməyə, qonaqları yüksək səviyyədə qarşılamağa imkan verir. Ramazan bayramı günlərində kəndə gələnlərin sayı da artıb. Azərbaycan çox gözəl həqiqətən yerləri var. Heç ehtiyac yoxdur ki, belə baxıram, xaricə də getməyə. Yəni elə burada insanlar istirahət etsə daha gözəl olar. Münasib qiymət və uyğun şəraitə görə turistlər arasında kənddə bir neçə gün qalanların sayı da artır. Əvvəllər üstünlük bir günlük rayon turları təşkil etsə, artıq insanlar regionlarda qalmaq, daha gözəl oranın havasını, təbiətini daha geniş görmək, artıq iki günlük turlara daha çox üstünlük verir. Turistlərin daha çox üstünlük verdiyi məkanlardan biri Mamırlı şəlaləsidir. Qaxın Ləkit kəndi ərazisində olan bu şəlalənin sorağına Respublikanın hər yerindən gələnlər var. Səfalı yerlərdən biri olan Qaxın müxtəlif kəndlərinə, həmçinin Ləkinin ilusunu gəzəyək, ziyarət eləyək. Yaxşı istirahətlərimiz keçir, bayram əhval ruhəmiz yüksək səviyyədədir. Dəniz səviyyəsindən 600 metr yüksəklikdə olan Mamırlı şəlaləyə qalxmaq o qədər çətin olmadığından buranı yaşlı, böyük, kiçik demədən hər kəs ziyarət edə bilir. Təbiət mənzərələri ilə əhatəli olan Mamırlı şəlaləni ziyarət edən qonaqlar burada əsl mənəvi istirahət edə bilirlər. İlk dəfədir gəlirik Qax Ləkit kəndinə. Mamırlı şəlaləsi çox bəyəndik, uşaqlar da bəyəndilər. Təbiət mənzərələri superdir, əladır, o barədə söz demək olmaz. Sadəcə dediyim kimi, bu təbiətimizi insanlara, bütün dünyaya göstərmək lazımdır, tanıtmaq lazımdır sadəcə. Son zamanlar rayonda kənd turizmi də inkişaf edib. Kənd evini seçənlərin istirahəti üçün hər cür şərait yaradılıb. Kənd turizminə üstünlük verən qonaqlara milli yeməklərimizlə yanaşı məhz bu bölgəyə xas olan maxara göy qutabı kimi yeməkləri təklif edilir. Həm huzuru, həm havası, həm rahatlığı, həm qulluğu, həm yeməkləri. İnsan özün burada o qədər rahat hiss eləyir ki, həm stres atırsan, həm dincəlirsən. Ölkəmizdə yay turizm mövsümü hələ rəsmən başlamayıb. Amma Ramazan tətili ilə əlaqədar bölgələrə turistlərin axını bu ilki mövsümdə rekord nəticəyə ümid etməyə imkan verir. Nigar Davudova, Vüqar Mirzəyev, Əntiqə Fərəcova, Cavid İsmayıl, ASTV Xəbər.